Salam, hoş gördük sizleri mənim kanalımda. Mən sizin coğrafya müəlliminiz Turab müəllim. Bugün sizlerle yeniden birlikdəyik. Bugün sizlere reliefin təsviri, horizontallar, başka sözlə izohips mövzusunu izah edəcəm. Bu mövzudan kimlər istifadə edirlər? Bu mövzudan 7-ci sinifdə oxuyan şagirdlər, 9-cu sinifdə oxuyan şagirdlər, universitetdə hazırlaşan abituriyentlər, həmçinin həm özləri müəllimlərin işə qəbul imtahanını hazırlaşan, həm də məktəbdə işləyən coğrafya müəllimləri bu videodan yararlana bilərlər. Bu videonu izləyin və bu mövzuda ola biləcək hər hansı bir suallarınız varsa, onları çalışın, həll edin, eləyə bilməyəcək sualları bizimlə bölüşün ki, biz sizlərə bu sualların həllinə kömək edək. İlk öncə onu deyək ki, relief nədir? Relief fransız sözü olub, qabarıq anlamındadır, qabarıq bəyanasında işlənir. Amma biz təkcə qabarıq deyil, həm də çökək formalarda yer səthində olan müsbət, yəni düzənlik bir ərazi götürsək, düzənlikdə olan müsbət və yaxud həmin o düzənliyə nəzərən çökək formaları, mənfi relief formalarında ümumi olaraq hamısını relief deyirik. Yəni yer səthində olan bütün dağlar, loro dedi desə, bütün dağlar, çökəkliklər hamısı reliefdir. Bəs bu reliefi biz adi gözdən görürük. Planda, xəritədə bəs biz bunları necə təsvir edirik? Təbii ki, horizontalların köməyi ilə. Horizontalların başqa adı nədir? İzohipslər, yaxud izogipslər də deyilir. Horizontallar nədir? Horizontalların tərifi belədir. Mütləq hündürlüyü eyni olan nöqtələri birləşdirən səlis əyri xətlərə horizontallar deyilir. Aha, buradan artıq biz mütləq hündürlük anlayışını daxil edirik. Bəs mütləq hündürlük nədir? Gəlin ona toxunaq. Mütləq hündürlük bir nöqtənin dəniz səviyyəsindən olan hündürlüyünə mütləq hündürlük deyilir. Belə nəzərə alaqın. Gəlin təsəvvürün ki, bu dənizdir. Hansısa bir dəniz var. Burada dəniz səthi var. Burada bir dağ var. Başqa bir dağ var. Bu dənizin səthindən, yəni 0 metr hündürlükdən bu dağın ən hündür yerinə qədər olan hündürlük, bu dağın nəyi olmuş olur? Mütləq hündürlük olur. Yəni, mütləq hündürlük deyəndə biz nədən hesablayacaq mütləq hündürlük? Dəniz səviyyəsindən 0 metrdə. Nisbi hündürlük nə olur bəs? Deməli, bizim mütləq hündürlüyümüz nə oldu? Mütləq hündürlük. Mütləq hündürlük nədən hesablanır? Dəniz səviyyəsindən. Səviyyəsi yazdığı qalsın. Mütləq hündürlük dəniz səviyyəsində olan hündürlüyə deyilir. Amma burada görürsünüz ki, iki dənə mən nöqtə çəkir, iki məntəqə çəkir. Bunun da bir hündürlüyü var. Təsəvvür edin ki, bura 2000 metr hündürlükdədir. Bura isə 1500 metr hündürlükdədir. Diqqətlə baxsaq, görərik ki, bu iki məntəqə arasında qalan hündürlük fərqi nə qədərdir? 500 metrdir. Yəni, birinin 1500-ü var, diğerinin isə 2000-i var. Belə olan halda o 1500-dən 2000 arasında qalan 500 metr nə olmuş olur buradan bura? Burada bura 500 metr fərq var. O da olur nisbi hündürlük. Nisbi hündürlük. Yəni bu nisbi hündürlük nə anlaşdı? İki nöqtə arasında qalan hündürlük fərqi. Diqqətlə baxsaq, bu dağın bu dağa nisbətən hündür olduğunu görürük. Nisbətən nə qədər hündürdür? 500 metr. O da olur onun nəyi? Nisbi hündürlüyü. Nisbi hündürlüyü planda belə deyək, məhəldə nivelirlər ölçülürlər. Nisbi hündürlük nələ ölçülür? Nivelir aləti ilə. Mütləq hündürlük isə barometr adlanan cihazla ölçülür. Bura qədər yəqin ki, hər biriniz başa düşdünüz. Deməli, biz nədən başlamışdıq? Mütləq hündürlükləri eyni olan nöqtələri birləşdirən səlis əyri xətlərə horizontallar deyilirdi. Və mütləq hündürlüyü burada sizə izah elədik. Onun da yanaşı nisbi hündürlüyü də izah elədik. Həmçinin onları ölçülmək onlarında sizə dedik. Cihazları izah etmiş oldu. Ha, burada bir məqam var. Dəniz səviyyəsi. Azərbaycan Respublikasında hündürlüklər hansı dənizdən ölçülür sualını versəm, yəqin ki, bir çoxunuz Xəzər dənizi deyəcəksiniz. Amma bu belə deyil. Bizim, nəinki bizim keçmiş Sovet Respublikalarının əksəriyyətində hündürlüklər Baltik dənizindən hesablanırdı. Baltik dənizi. Bunu da yazdım bura. Bir yerdə qalsın. Yəqin ki, nə vaxtsa sizin belə deyək, karınıza gələr. İndi gəlin baxaq. Təsəvvür edəyən ki, A nöqtəsi verilib, B nöqtəsi verilib, C nöqtəsi verilib, D nöqtəsi verilib və Y nöqtəsi verilib. Bütün bu nöqtələrin hamısının hündürlüyü 0 metrdir. Onda onları nə edəcəyik? Bir belə xətlə birləşdirəcəyik. Bir horizontalın üstündə hamısı birləşdirəcəyik. Olacaq nə? Bütün nöqtələrin hündürlüyü eyni olduğuna görə onları birləşdirən xət horizontal olacaq.
Bu horizontal içerisinde bir tane de horizontal çeksek. Təsəvvür edin ki, buradakı nöqtələr hündürlüyü olsun 20 metr. Diqqətlə baxalım. Deməli, burada nə idi? 0. Bu horizontal üstü 0 idi, burada 20. Və bu iki horizontal arasında qalan məsafə nə olur? Kəsmə hündürlük. Baxırıq. İki horizontal arasında qalan məsafəyə hündürlük fərqinə kəsmə hündürlük deyilir. Kəsmə hündürlük nədir? İki horizontal arasında qalan hündürlük fərqidir. Bu iki qonşu horizontaldan söhbət gedir. Məsələn, buradan mən bir dənə horizontal çəksəm, demək ki, bununla bunun arası yenə 20 metr fərqlənəcək. Nə qədər olacaq? 40 metr. Kəsmə hündürlüyü hər bir horizontal üçün fərqli ola bilər. Amma bir plan üzərində olan bütün horizontallar üçün eynidir. Bütün fiqurlar üçün eynidir. Deməli, baxırıq bir dənə də horizontal çəksək burada. Məsələn, 0, 20, 20, 20 artı da. Deməli, kəsmə hündürlüyümüz nə qədərdir burada? 20 metrdir. Buradan da buraya 20 metr aldığında, bura olacaq neçə metr? 60 metr. İndi diqqətlə baxalım. Sizcə bu dağdır yoxsa çökəklikdir? Nədən biləcəyik bunu? Bunu iki şeydən bilə bilərik. Bir elə bu rəqəmlər, ədədlərin artmasından, yaxud içəriyə doğru azalmasından. Diqqətlə baxın bura. 0, 20, 40, 60. Nə olur? İçəri doğru getdikcə qalxıram, hündürlüyüm artır. Mən nəyə dağa çıxsam hündürlüyü artar, yoxsa çökəkliyə düşsəm? Təbii ki, çıxsam. Demək ki, getdikcə içəri doğru da artırsa, bu nə olmuş olur? Müsbət relyef forması, yaxud dağ. Amma başqa bir nəyləsə bilmək olur. Ona biz nə deyirik? Bergstrix. Bergstrix. Nədir Bergstrix? Bergstrix horizontallara perpendikulyar çəkilmiş qısa xətlərdir. Bax belə. O Bergstrixlər ya içəriyə doğru çəkilir, ya çölə doğru çəkilir. Bir çox müəllimlər bunu şagirdlərə, yaxud öz müdavimlərinə konkret öyrədilər, çölə doğru çəkilirsə bu dağdır, içəriyə doğru çəkilirsə bu çökəklikdir. Tamam, bura qədər anladı, başa düşdü. Amma əsas olan nədir? Əsas olan onun niyə çölə doğru çəkilərsə dağ olduğudur və yaxud niyə içəri doğru çəkilərsə çökəklik olduğunu izah etməkdir ki, bunu həmişəli bir ömür boyu yadlarında saxlaya bilsinlər. Bergstrixlər ümumiyyətlə relyef formasını deyil də sərt sularını, yəni yağış yağanda yaranan o axar suların istiqamətini göstərir. İndi özünüz düşünün, dağdan sərt sular hara doğru gedər? Kənara doğru gedər. Amma çökəkliyin içərisində doğru gedər. İndi bir diqqətlə baxa, əgər bura bu dağdırsa, bundan yağış yağırsa, həmin o sərt suları, yağış suları nə olmalıdır? Dağdan kənara doğru getməlidir. Ona görə də nə olacaq? Bizim Bergstrixlərimiz dağlarda kənara doğru, horizontallardan kənara doğru çıxacaq. Diqqətlə baxın, burada görürsünüzmü, ən kənardakı horizontal, ən qıraqdakı horizontal adlanır qıraq, kənar horizontal, ən içəridə olan horizontal isə daxili horizontal adlanır. İndi gəlin bir yerə bunun çökəkliyini çəkin. Təsəvvür edin ki, bu çökəklikdir. Çökəklik olanda horizontallar çəkilir və Bergstrix hara doğru olmalıdır, içəriyə doğru olmalıdır. Təbii ki, biz bundan bilirik ki, bu nədir? Axar sular, yəni sərt sular hara doğru gedir? Çökəkliyin içərisində doğru gedirsə. Deməli, bu nədir? Çökəklikdir. Bunu belə də təsəvvür edə bilərik. Bu çökəklik olsun. Yağış yağanda sular hara doğru hərəkətlənməlidir? Həmin çökəkliyin içərisində doğru hərəkətlənməlidir. Bunu yadımızda saxlayaq. Amma başqa bir şeylə də bunu biz bilə bilərik. Heç Bergstrix verilməsə belə. Təsəvvür edin, yenə kəsmə yüksəkliyi 20 metrdir. Amma onu qeyd edeyim ki, burada mən şərti olaraq kəsmə yüksəkliyi 20 metr vermişəm. Başqa-başqa məsələlərdə 20 metr, 15 metr, 60 metr, 30 metr, 40 metr kəsmə hündürlüyünə rast gələ bilərik. İndi məsələn təsəvvür 20 metrdir. Bura olsun 100 metr. Bura olacaq təbii ki, onda çökəkliksə, içəri getdikcə azalmalıdır 20 metr olanda. 20 metr azalanda 80 metr. Bura nəsə olacaq? 60 metr. Aydındır. Yəqin ki, buradakı nöqtələrin hamısının 60 metr olduğunu bilirik. İndi baxırıq. Biz məsələn, bu dağın mütləq hündürlüyün 60 metr olduğunu gördük və bu çökəkliyin dərinliyinin 60 metr, kənarının isə 100 metr olduğunu gördük. Bəs gəlin bu dağın nisbi hündürlüyünü hesablayalım. Nisbi hündürlüyü tapmaq üçün ən hündür nöqtəsindən ən alçaq nöqtəsindən çıxmaq lazımdır. Ən hündür bunun neçədir? 60. O zaman 60 çıxsın 0, bərabər neçəyə? 60 metrə. Deməli, bu dağın nisbi hündürlüyü ətəyi ilə zirvəsi arasında qalan hündürlük fərqindən biz nisbi hündürlük deyəcəyik burada olacaq 60 metr. Bəs bu çökəkliyin nisbi dərinliyi nə qədərdir? Nisbi deməkdir, dərinliyidir. 100 metr ən hündür yeridir, 100 çıxılsın,
Ən açıq yerincə də 60. Deməli, bu çökəkliyin dərinliyi neçə metrdir, əziz izləyicilər? 40 metrdir. Anladın mı bura qədər? Təbii ki, hər hansı bir sualınız yaralarsa, yorumlar bölməsindən, orada rəylər bölməsində yazıb mənimlə bölüşə bilərsiniz. Mən hər zaman yorumları izləyirəm, orada sizlərin suallarını cavablamağa da hazıram. İndi biz ne edirik? Biz təbii ki, diqqətlə baxırıq burada horizontalların neyinə. Horizontallar əgər bir-birinə yaxın keçirilirsə, həmin istiqamətdə yamaclar dikdir deməkdir. Yadınızda saxlayın, horizontallar heç vaxt bir-birini kəsə bilməz. Əgər kəsirsə, həmin variantda olan sual, yaxud həmin sualın həmin variantı deməli səhvdir. Horizontal bir-birini kəsinmir, kəsmir, yalnız yaxınlaşa bilir. Məsələn, tutaq ki, belə bir vəziyyətdə bir-birinə yaxınlaşa bilər. Belə bir vəziyyətdə isə uzaqlaşa bilər. Əgər harda horizontallar sıx keçirilibsə, demək ki, həmin istiqamətdə göstərilən relief formasının yamacları dikdir. İstər çökəkli olsun, istər dağ olsun. Məsələn, çökəkliyin də düşəndə yamacı var, həmin o çökəkliyin yamacı dikdir deməkdir. Amma əgər aralı keçirilibsə, horizontallar bir-birindən kifayət qədər aralı keçirilibsə, deməli, həmin istiqamətdə olan yamaclar nədir? Daha az meyillidir. Horizontallarla bağlı daha belə deyək, nisbətən sadə məsələlərin, sadə misalların izahı bu cür tapılırsa, nisbətən çətin məsələ və misalların izahı, bax belə deyək də, konkret deyək, misallar üzərindən izah edək. Təsəvvür edəyən ki, buranı veririk, məsələn, 150 metr, kəsmə yüksəkliyimiz yenə olsun, kəsmə hündürlüyümüz yenə olsun, kəsmə hündürlükdə deyə bilirik, onu qeyd edirik ki, kəsmə yüksəkliyi də deyə bilirik, yenə olsun 20 metr, bu məsələ üçün. Biz də buranın daxildəki nöqtədə vermişik 150 metr. Bunun da olduğunu deyirik. Necə olacaq berikçiliklərimiz? Kənara doğru olacaq berikçiliklərimiz. Aydındır. Yəni, bunun da olduğu nədən biləcəyik? Berikçiliklər kənara doğrudur. Görsünüz mü, ən asan yol kənar orzantala baxaraq onu görməkdir. Kənar orzantala baxaraq, kənar orzantaldan içəriyə doğru çəkilirsə çökəklikdir. Kənar orzantaldan kənara doğru çəkilirsə, çölə doğru çəkilirsə dağdır. Niyə kənara doğru çəkilir? Bunu da izah elədik onu. Çünki berikçilik özü nəyi bildirir? Sədd suların axar istiqamətini, axın istiqamətini. Əgər kənara doğru axırsa, dağılır. İndi bura qayıdaq. Bizim əsas məsələmiz buydu. Mən bunu qoyub burdan belə ayırım. Bu bizə, belə deyim, bu məsələmizə o qədər də mane olmasın. Bax, biz hal-hazırda bu məsələni həll edirik. Kəsmə hündürlüyümüz 20 metrdir. A nöqtəsinin hündürlüyünü tapmalıyıq. Baxalım. Bir çox şagird nə edir? Elə 150-dən götürür 20-ni çıxır, tapır buranı, sonra 20-ni çıxır, tapır buranı, tapır buranı. Əlbəttə ki, səhv edin. Ona görə ki, diqqətlə baxın, bu horizontaldır. Bu isə kəsmə hündürlüyüdür. Kəsmə hündürlüyün tərifində biz deyirik ki, iki qonşu horizontal arasında qalan hündürlük fərqinə. Bu horizontaldır. Bununla bunun arasında 20 metr var. Amma 150 metr nədir? Nöqtədir. Orada biz horizontal keçirməmişik. Demək ki, biz oradan 20 çıxıb, bunu tapa bilmərik. O zaman nə edirik? 150-dən kiçik olub, 20-yə bölünən ilk ədəd nəyimiz olur? Məhz daxili horizontalımız olur. Məhz onu necə tapırıq? Asanlıqla 150-ni bölürük nəyə? Kəsmə hündürlüyümüzə. 150-ni böləndə 7 dəfə 7 20-ni 140. Çıxsın 140. Qalığımız necə qalır? 10. Məhz bu qalığı bundan çıxaraq nəyi tapırıq? Daxili horizontalı. Təbii ki, qalıq 10 idi. 150-dən 10 çıxdıq, 140 tapdıq. Təlim nəticələri yüksək olan şagirdlər ilə avtomatik 150-dən kiçik olub 20-yə bölünən ilk ədədi daxili horizontal götürə bilərlər. Bir şey də deyim, izləyicilər. Mütləq şəkildə hər tapdığınız hündürlüyü məhz horizontalın üzərində qeyd eləməyi unutmayın ki, bir çox hallarda bunu biz artıq təcrübəmizdən, şagirdlərimizdən, müdavimlərimizdən görmüşük ki, məhz sürüşdürərək aşağı-yuxarı bir horizontal hündürlüyün digər horizontala yazırlar və nəticədə hesablamaları səhv edirlər. Buradan tapdıq 140. Aha, 140 tapandan sonra artıq biz iki qonşu horizontal arasında qalan kəsmə hündürlüyün 20 metr olduğunu bilərək digər horizontalı tapa bilərik. Bu da nə edəcəyini içə? 120 metr. A nöqtəsinin içində olacaq, bəs onda 100-də. Belə tapdıq, A nöqtəsinin hündürlüyü neçədir? 100 metr. Bəs dağın nisbi hündürlüyü nədir? Uşaqlar, əziz izləyicilər, uşaqlara deyirəm, bəyərcədən müəllimlər də izləyənlər bu videonu. Üzülmü sahin söz gəlişi, yəni məndən asılı olmayan səbəblərdən bəzən mən siniflərdə dərhal uşaqlara müraciət edəndə uşaqlar deyirəm. Ona görə video çəkəndə də bəzən izləyicilər demək əvəzindən uşaqlar deyirəm. İndi biz nə edirik? Əziz izləyicilər, ən yüksək yeri, yəni 150 metrdən çıxacaq nəyi? Ən alçaq yerini 100 metr. O zaman nə olacaq?
150 metr çıxsın 100 metr, bərabər 50 metr bizim nəyimiz olacaq? Bu dağımızın nisbi hündürlüyü. Qoy mən bu 150-nin ətrafında olan çevrəni silim ki, sonra izləyicilər bunu horizontal hesab edə bilərlər. Tamam, bura qədər. Bu dağın verildiyi halda, dağın ən hündür nöqtəsi verildiyi halda onun kənar horizontallarını və nisbi hündürlüyünü hesablama yoluydu. Bəs çökəklikdə necə eləyəcəyik? O zaman gəlin burada bir yer ayırağın çökəkliyimiz üçün. Çökəklikdə diqqətli olmaq lazımdır. Nəyə? 3 dənə horizontal çəkirəm. Təsəvvür edin ki, buranı mənfi 7 yazıram. Kəsmə hündürlüyümüzü də yenə 10 yazıram. Burada artıq biraz fərqli eləyəcəyik. Necə eləyəcəyik? Bu çökəklikdir. O zaman daxili horizontal daxilə doğru çəkiləcək bizim nələrimiz? Bərkşdirliklərimiz. Çünki çökəklikdə axar sular hara doğru gedir? Çökəkliyin içərisinə doğru. Neynirik? Burada neynirdik? Dağda neynirdik? Ən hündür yerdən kiçik olub bölünən ilk ədədi götürürdü. Burada isə ən alçaq yerdən böyük olub bölünən ilk ədədi götürəcək. Yəni mənfi 7-dən böyük olub ona bölünən ilk ədəd nədir? Mənfi 6 bölünmür, mənfi 5 bölünmür, mənfi 4 bölünmür, mənfi 3, mənfi 2, mənfi 1 də bölünmür, amma 0 bölünür. Deməli, daxili horizontal hündürlüyünə qədərdir izləyicilər? 0 metr. Bu zaman bu horizontal, bu horizontal. İki qonşu horizontal arasında qalan hündürlük fərqi nədir? Kəsmə hündürlüyü. O zaman bununla bunun arasında nə qədər olmalıdır? 10 metr. Çox yoxsa az? Təbii ki, çökəkliyin dibindən yuxarı qalxarsa artmalıdır. Olacaq neçə? 10. Bu da neçə olacaq? 20. Çökəkliyin ən kənar horizontalı 20 metr hündürlüyündədir. Bəs çökəkliyin dərinliyi nə qədərdir? Ən hündür yerindən, yəni 20 metrdən çıxacaq nəyi? Ən alçaq yeri, yəni mənfi 7-ni. 20 çıxılsın. Bir çox şagird də məhz burada sərf edir. 20-dən 7-ni çıxır. Əslində 20-dən 7-ni yox, mənfi 7-ni çıxmaq lazımdır. 20 çıxsın mənfi 7, təbii ki, orada mənfilər bir-biri müsbət edir. O zaman nə olur? 20 üstələnsin 7, yəni 27. Başqa bir misal yazaq burada. Təsəvvür edəyən ki, yenə 3 dənə horizontaldır və çökəklikdir. Çökəklik olduğunu burada nədən biləcəyik? Bərkşdirliklərdən, yada rəqəmlərdən. İndi baxırıq. Burada olsun mənfi 17. Yenə kəsmə hündürlüyümüz olsun 10 metr. Baxırıq, mənfi 17-dən böyük olub, ona bölünən ilk ədəd neçə olacaq? Elə mənfi 10-un özü. O zaman bizim daxili horizontalımız olacaq mənfi 10. Amma bu horizontalımız olacaq 10, çünki art-arda gedirik. Bu da olacaq 0. Yox, bura olacaq 0 üzrü sayın. Çünki mənfi 10-un üstündən 10 gələndə 0 edir. Amma kənar horizontalımız neçə olacaq? 10. O zaman bizim kənar horizontalımız 10. Aşağıdakı ən alçaq nöqtəmiz mənfi 17-dir. Çökəkliyimizin dərinliyi nə olacaq? 10 çıxsın. Mənfi 17, bərabər neçəyə? 10 üstəyəsin 17, 27 metrə. Gəlin burada başqa bir misal eləyək. Onunla da sizin üçün çəkilən bu reliefin təsviri videosunu yekunlaşdıraq. Təsəvvürəncə, yenə kəsmə hündürlüyümüz bərabər olsun 10 metrə. Yenə çökəklikdir. Yenə çökəklik olsun bu. Daxili horizontalımıza yazalım 7 metr. Yox, daxili horizontalımıza yox. Daxildəki nöqtə yazalım 7 metr. O zaman baxalım. 7-dən böyük ona bölünən ilk ədəd nədir? 8, 9, 10. Deməli, daxili horizontalımız necə olacaq? 10. Sonra bura olacaq neçə? 20. Bura olacaq neçə? 30. Çökəkliyimizin dərinliyi nə qədər olacaq? 30 çıxılsın 7. Burada artıq müsbət 7 olduğuna görə daha onu üstə gəlsin eləndir. 30 çıxsın 7, 30-dan 7 çıxanda 23 metr. Deməli, biz bugün sizə nə öyrətdik? Gəlin bir də geri qayıdaq, qısa təsvirin verək. Biz bugün reliefin təsvirinin üsullarını sizə öyrətdik bu videoda. Relief nə idi, ona toxunduq. Relief nədir? Yer səthində olan bütün nahamarlıqlar. Bu tərifdir. Bəs bunu biz özümüz necə başa düşürük? Dağları tanıyırıq, çökəklikləri tanıyırıq. Bunlar hamısı bir yerdə nə adlanır? Relief. Hansı dildən götürülüb? Fransız dilindən qabarıq anlamında işlənir. Reliefi təsvir etmək üçün biz plan və xəritələrdə, xüsusilə topografik xəritələr nədən istifadə edirik? Horizontallar və yaxud izohidlər. Nəyə deyirlər horizontal? Mütləq hündürlüyü eyni olan nöqtələri birləşdirən səri-səri xəritlərə horizontallar deyirlər. Horizontallar birbirinə kəsişə bilər? Xeyr. Horizontallar birbirinə yaxınlaşa bilər? Bəli. Amma o yaxınlaşma özü nə deməkdir? Hündürlük fərq eləmir orada. Orada nə fərq edir? Yamacın dikliyi. Əgər çox sıxdırsa horizontallar bir-birinə, deməli, həmin istiqamətdə o yamaclar nədir? Çox dikdir.
Sonra ne edirik? Orada mütləq hündürlüyə biz toxunduq. Mütləq hündürlük nədir? Dəniz seviyyəsindən olan hündürlüyüdür. Nisbi hündürlük nə idi bəs? İki nöqtə arasında qalan hündürlük fərqinə biz nisbi hündürlük deyirdik. Nisbi hündürlüyü məhəldə nə ilə ölçülür? Niveli radlanan cihazla. Niveli sadə bir alətdir. Bəs mütləq hündürlüyü nə ilə ölçülür? Barometrlə, təzyiq fərqinə əsasən. Azərbaycan Respublikasında mütləq hündürlüklərin hansı dərəcə səviyyəsində ölçülür sualına isə cavabımız nə olacaq? Baltik dəniz olacaq. Yəqin ki, artıq Baltik dəniz haqqında müəyyən qədər məlumatınız yarandı. Sonra nə edirdik? Biz horizontalları çəkirdik. Horizontalların müsbət, yəni dağ, yaxud mənfi, yəni çökəklik olması nədən bilirdik? Birinci, bərkşdirikdən bilirdik. Bərkşdirik özü nə idi? Sərt suların axın istiqamətini göstərirdi. Əgər sərt sular kənara doğru axırsa, bu nədir? Dağdır. Kənara doğru görürsünüz. Yox, içəriyə doğru axırsa, bu nədir? Çökəklikdir. Bunu da artıq gördünüz. Başqa hansı yolla bilə bilərik? Başqa, əgər içəriyə doğru hündürlük artırsa, yəni hündür nəyin hündürlüyü artar? Dağın hündürlüyü artar da. O zaman onu bilirdik ki, bu dağdır. Yox, içəriyə doğru getdikcə hündürlük azalırdısa, yəni düşürdüysə aşağı, bu da o deməkdir, biz nəyə düşərik? Çökəkliyə düşərik. Bununla da sizin üçün, belə deyək, bir də o məqam qaldı, onu da deyim. Əgər nöqtə verilərdirsə, nə inirdi? Dağda ən hündür nöqtədən kiçik olub, bölünən, kəsmə hündürlüyə bölünən ilk ədədə daxili orizontal götürüldü. Ondan sonra çıxa-çıxa gəlib tapırdıq kənar orizontalı. Çökəklikdə isə daxildəki nöqtədən böyük olan bölünən ilk ədə bizim nəyimiz olurdu? Daxili orizontalımız olurdu. Ondan sonra arta-arta gedirdi, nə olurdu? Kənar orizontalı tapırdı. Əgər istənilənsəydi, çökəkliyin dərinliyini hesablayardı. Bununla da relyefin təsviri mövzusunda olan video dərsimizin izahının sonuna gəlirəm. Bir növbəti videolarımızda inşallah sizlərlə görüşmək ümidilə sizlə sağollaşıram. İnşallah növbəti videolarda yorumlarınızı gözləyirəm. Sağ olun, hələlik.